Bakıda məşhur Berlin pub-da müştərini döyərək öldürməkdə təqsirləndirilən mühafizəçi Orxan Şahbazovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Prosesdə şahid qismində Orxan Şahbazovun növbə yoldaşı Elşən Quliyev ifadə verib. Orxanla eyni gündə Berlin pub-da işə başlamışıq. Hadisə günü 3 nəfər gəlmişdi. Onlardan biri tapçkada idi. Orxan mədəni şəkildə dedi ki, geyiminizi səliqəyə salın, keçin. İçəridə olanda dedilər ki, yer rezerv etmişik, harda eləşək. Biz Ramin müəllimindən soruşanda dedi ki, bu Xanım xanımsız gəliblərsə çölə çıxardın. Sonra üç dostdan biri dedi ki, biz kiminlə əlaqə saxlamışıqsa onunla da danışmaq istəyirik. Dedilər ki, əgər xanımla gəlmək lazımdırsa, yer rezerv edəndə niyə deyilməyib? Mən xahiş etdim ki, bu dəfəlik yola verin, gələndəfə problem olmayacaq. Mərhumun dostu Valeh Orxanla acı danışdı. Mübahisələri olanda mən onları ayırdım. Digər şahid isə restoranın rezervasiya işlərinə baxan Aslanova olub. Yeri rezerv edən şəxsə telefonda deyilməmişdi ki, qızla gəlin, amma onlara xəbərdar qeyd edilmişdi ki, qapıda face control var və geyiminizi ona görə uyğunlaşdırın. Valih və Orxanın dalaşdığını gördü. Məhkəmə martın 9-unda davam etdiriləcək. Qeyd edəki, Orxan Şahbazov ötən il avqustun 29-unda baba gələn müştəri Vüqar Mustafaevi başından vuraraq ölümünə səbəb olmaqda təqsirli bilinir. Hazırda onun cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılır. Şahbazov uzun illər fitnes məşqçi kimi fəaliyyət göstərib və sosial şəbəkələrdə tanınan şəxs olub. Bundan başqa Xabazov bir sıra məşhur simaların özəl mühafizəçisi işləyib. Qətllə yetirilən Vüqar Mustafaev isə uzun müddət Ukraynanın Azərbaycandakı səfirliyinin əməkdaşı işləyib.